Ermənistanın dırnaqarası qəhrəman adlandırdığı polkovnik Rüstəm Qasparyan məhv edilib. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Erməni millət vəkili Nairə Zoqrabiyanın açıqlamasına görə Qarabağda gedən döyüşlərdə ağır yaralanan Rüstəm Qasparyan xilas edilə bilməyib. Xatırladaq ki, Azərbaycan ordusunun öz torpaqları uğrunda qətiyyətli mübarizəsi şəraitində 1-ci Qarabağ müharibəsində iştirak etmiş keçmiş erməni deputat Rüstəm Qasparyanın oğlu da məhv edilmişdi. Polkovnik rütbəsi daşıyan Qasparyan Xocalı soyqırımında aktiv iştirak edib.